Azərbaycan Respublikasında əhalinin sosial təminatını nəzərdə tutan sistemlərdən biri də pensiya yığımlarıdır. Pensiyaların təyin edilmə məqsədlərindən biri də müəyyən yaş həddinə çatmış şəxslərin zəruri ehtiyaclarının təmin edilməsindən ibarətdir. Nəzərdə tutulan yaş ölkə üzrə 65 yaşçılar, qadınlarda isə hər il 0.5 artılmaqla yekunda 65 yaşdır. Ölçədə 3 növ yaşa, əlilliyə və ailə başçılığını itirməyə görə pensiya təyin edilir. Bu yazımızda ailə başçılığını itirməyə görə təqdim edilən pensiyə buğundan bəhs etməyə çalışacaq. Qeyd edək ki, bunu pensiya bir qayda olaraq yalnız sığorta hissəsindən ibarətdir. Onda bildirək ki, ölkə üzrə əmək pensiyasının minimum məbləği 1 yanvar 2022-ci ildən etibarən 240 manat məbləğində müəyyən edilmişdir. Ailə başçılığını itirməyə görə pensiya bu şəxslərə verilir. 1. Şəxsin övladları 18 yaşını çatmayıbsa 18 yaşlıdakı sağlamlıq imkanları məhdudluğu müəyyən edilib və 18 yaşdan sonra əlliyi olubsa, ən çoxu 23 yaşınadək əyarı qaydada təhsil müəssisəsində təhsil alırsa. 2. Şəxsin valideynləri və həyat yoldaşı yaşa görə məxpensiya yaşına çatıbsa və ya bir yaşı e, bir yaxud ikinci dərəcə əlliyi varsa. 3. Şəxsin işləməyən valideynini, həyat yoldaşı, nənə-babası, qardaş-bacısından hər hansı biri vəfat etmiş şəxsin 8 yaşınadək olan övladına qardaş başına və ya nəvəsinə baxırsa. 4. Ögey ata-ana vəfat etmiş şəxsi azı 5 il saxlayıb və tərbiyədibsə doğma valideynlərlə bərabər hüquqlu olur. 5. Ögey övlad doğma övladlarla bərabər hüquqlu olur. 6. Övlükluğa götürənlər doğma valideynlərlə, övlükluğa götürülənlər isə doğma övladlarla bərabər hüquqlu olur. Ailə başçısını tirməyə görə pensiya azı 5 il və əmək qabiliyyətli yaş dövrünün hər tam ili üzrə 4 ay sığorta stajı olduqda təyin edilir dəhidən desək şəxs 50 yaşınə yaşındə vəfat edibsə onun 50 - 15 vur 4 ay bərabərdir 35 vur 4 ay bərabərdir 140 ay bərabərdir 11 il 8 ay sığorta stajı olmalıdır. Hərbi qulluqçular və müharibə ilə bağlı birinci dərəcəli əlliyi olan şəxslər müddətli e, hərbi qulluqçular istisna olmaqla hərbi xidmət dövründə və ya hərbi xidmətdən buraxıldıqdan sonra hərbi xidmət dövründə alınmış xəsarət və xəstəlik nəticəsində vəfat edibsə Ailəbaşçısını türməyə görə pensiya onların xidmət müddətindən azlı olmaraq təyin edilir. Hərbi vəzifələr zamanı itkin düşənlər, zəfərdə əhlak olanlarla eyni status sayılır. Yekunda, onda gedidəki ailəbaşçısının fərdi hesabının yığım hissəsində toplanmış vəsaitləri onun varisləri alma hüququna malikdir. Vəfat etmiş şəxsin varisi olmadıqda bu vəsait Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin büdcəsinə daxil olur.